Emir, sana necesin? Salam, yaxşıyam, sağ ol. Stol üstünde süvenirler vardı, desin yığıştırmışsın. Ha. Çoxsa Aydamın verdiği hədiyələr idi. Zəng gelib məndən hədiyələri geri istədi, mən də yığdıla apardım. Nisə sözlə də oxşuyur sənə. Əslində bilmirəm sənə deyim, deməyim, düz eləyirəm ya yox, amma istəyirəm biləsin. Oğlum. Denəm də. Sən Aydana Gülnarla olan şəkilləri niyə göndərmişsin? Nə? Nə şəkilləri? Harda göndərmişəm? Kimə göndərmişəm? Necəm? Elə də bilirdim elə ki, sən xəbərin yoxdur. Düz fikirləşmişim. Bir dəqiqə, mən heç nə başa düşmədim. Sən hardan bilirsən ki, bunlar? Sən hədiyyə paketini hara qoymuşdun? Ha, heç nə, burada stolun üstünə qoymuşdum. İşdən çıxandan sonra da götürdüm, getdim. Bəs çıxmamışdan da bax, yırtılamışdın içini. Yox, nə ehtiyac var idi ki? Emil, içində sənlə günahlı olan şəkillər var idi. Sən nə danışırsan? Gəl. Bir dəqiqə. Mən burada onun için dolduranda Günlar məni görmüşdü. 100% bunu oraya gitti. O gördü ki, mən hədiyələri yığıram. Diqqətlə baxdı mənə. Mən də paketi qoyub baxmışdım yuxarı Kamal əlimin yanına. Yəqin həmin arada götürüb çinən o şəkilləri qoyurdu. Mən də gördüm, Ümit. Stovun ətrafında burada alınırdı. Mən də soruşdum ki, burada neyinirsin, hələ mənlə də bir dalaşdı. Ay, bu nətər adamdır, mən bilmirəm. Ruhum haradan qayıt gəldi qabağıma çıxdı, dilim də topuq vurur. Bütün mənim həyatımı məhv elədim, qız. Aydanla danışıb ona başa salmalıyam, yoxsa daha da pis olacaq hər şey. Allah eləsin, götürsün telefonu. Götür də Aydan, götür də. Ayda, telefona niyə cavab vermirsən? Bəlkə o vacib səni bir bax da. Bu həmin Emildir? Tam. Niyə ona demirsən ki, bir də bura zəng eləməsin? Demirsən? Nə olar, mən özüm deyərəm. Alo, sən niyə bu qızdan əl çəkmirsən? Bir də bura zəng eləmə. Aydan nişanlı qızdır, eşitdin? Bildim də, başa düşdüm. Xahiş eləyirəm sizdən, sarıxam. Aydana bir dənə... Altıncı dəfə olsun bu nömrəyə zəng elədiyin. Tərbiyəsiz.